İşğaldan azad olunan ərazilərdən xəbərimiz var və burada xüsusilə işə götürənlər və çalışanlar üçün şad xəbərimiz olacaq ki, artıq bir dəfəlik müavinətlər veriləcək 600 manat məbləğində və bu bir dəfəlik müavinətləri necə almaq olar? Öncəliklə bu bir dəfəlik müavinətlər dövlətin həmin o azad olunan ərazilərdə çalışan insanlara olan diqqətidir. Və bu, bu əlli məsələdir. Digər bir məqamda bu insanlar hardan bunu ala bilərlər, hansı şərtləri var, xüsusilə kimlərə bu 600 manat məsəl üçün şamil olunur, yəni bir dəfəlik müavinətdən söhbət gedirsə. Və bütün bunları bizim əməkdaşımız araşdırır və bununla bağlı bizə maraqlı o cümlədən xəbərlər də var. Yeri gəlmişkən, həm də digər tərəfdən bu müavinətlər həm dəstək, həm də müəyyən bir stimullaşdırıcı xarakter daşıyırlar. Amma bax, sən verdiyin o sualları tam ətrafı indi süjetdən izləyib izlə biləcəyik. İşğaldan azad olunmuş ərazilərimizdə çalışan vətəndaşlarımız artıq 600 manatlıq bir dəfəlik müavinətin alınması üçün müraciət edə bilərlər. Müavinət proaktiv qaydada təyin edilir və şəxsiyyət vəsiqəsi ilə müraciət etmək kifayət edir. Bəs 600 manat bir dəfəlik ödəniş kimlərə şamil olunur? Bu dəstək Qarabağ və Şərqi Zəngəzurda tətbiq olunan güzəşlərdən biridir. Dövlət tərəfindən atılan bu addım işğaldan azad olunan ərazilərimizdə məskunlaşaraq işləyənlər və işə götürənlər üçün stimullaşdırıcı mexanizmlərdən biridir. Qarabağ və Şərqi Zəngəzurda çalışan vətəndaşlarımız yalnız şəxsiyyət vəsiqəsi ilə DOST mərkəzlərinə, o cümlədən Dövlət Sosial Müdafiə Fondunun yerli bölmələrinə müraciət etməklə vəsaitin əldə edilməsinə nail ola bilərlər. Proses proaktiv olduğuna görə 10 gün ərzində vəsaitin həmin şəxsin kart hesabına köçürülməsi reallaşacaq. Ona görə də hər hansı bir sənədin təqdim edilməsinə ehtiyac yoxdur. Bəs bu yardımdan kimlər yararlana bilməz sualına gəlincə isə orta məktəbi bitirənlər həmin müavinatdan istifadə edə bilmirlər. Çünki bu müavinatın verilməsində məqsədlərdən biri də həmin ərazilərimizdə ixtisaslı kadrların axınını stimullaşdırmaqdır. Bu bütövlükdə Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən dəstək proqramının elementlərindən biridir. Həmin eyni zamanda həmin vətəndaşlarımızın daha çox məzuniyyət götürmək hüquqları var. Eləcə də sahibkarlar üçün də güzəşlər artıq qüvvəyə minir. Xüsusən həmin ərazilərdə risk faktorunun yüksək olduğunu, minaların sayının kifayət qədər çox olduğunu nəzərə alsaq, bu da həmin vətəndaşlarımızın sosial təminatının gücləndirilməsi baxımından vacibdir. Millət vəkili təklif edir ki, işğaldan azad olunan ərazilərimizdə çalışan və sadəcə orta məktəbi bitirmiş vətəndaşlarımız differensial yanaşma ilə müavinətin 50% həcmində dəstək, yəni 300 manat almaq hüququna malik ola bilərlər. Bu, bir tərəfdən ixtisaslı kadrların stimullaşdırılması hədəfinin qalmasına və digər tərəfdən də həmin ərazilərdə çalışan bütün işçilərin müavinətdən istifadə etməsinə imkan yarada bilər. Billurə Mikayəli, Orxan Ağazadə, Teleseher.